Cəlalzadə Cəlal 1993-cü il oktyabrın 17-sində Bərdə rayonunun Mustafağalı kəndində anadan olub. Azərbaycan ordusunun əsgəri olan Cəlalzadə Cəlal 2020-ci il sentyabrın 27-sində Azərbaycan Silahlı Qüvvələri tərəfindən Ermənistanın işğal altında olan ərazilərinin azad edilməsi, Azərbaycanın ərazi bütövlüyünün bərpa olunması üçün başlanılan vətən müharibəsi zamanı Suqovşanın azadlığı uğrunda gedən döyüşlərdə savaşıb. Cəlalzadə Cəlal oktyabrın 3-də Suqovşan döyüşləri zamanı şəhid olub. Bərdə rayonunun Mustafağalı kəndində dəfn olunub. Azərbaycanın ərazi bütövlüyünün təmin edilməsi uğrunda döyüş əməliyyatına qatılan və hərbi hissə qarşısında qoyulmuş tapşırıqların icrası zamanı vəzifə borcunu şərəflə yerinə yetirdiyi üçün Azərbaycan Prezidenti İlham Əliyevin 15 dekabr 2020-ci il tarixli sərəncamına əsasən Cəlalzadə Cəlal ölümündən sonra Vətən uğrunda medalı ilə təltif edildi. Allah bütün şəhidlərimizə rəhmət eləsin. Şəhidlərimizin ruhu qarşısında baş əyirik.